ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın xarici işlər naziri Miroslav Lajak Azərbaycanlı həmkarı Elmar Məmmədyarovla görüşüb. Görüşdən sonra keçirilən mətbuat konfransında Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı aparılan müzakirələr barədə məlumat verilib. Miroslav Lajak bildirib ki, ATƏT-in Minsk qrupu Dağlıq Qarabağ münaqişəsinin həllində yeganə tanınmış formatdır. Elmar Məmmədyarov isə Ermənistan rəsmilərinin danışıqlara xələl gətirən bəyanatlarına diqqət çəkib. Bildirib ki, Ermənistan tərəfindən səsləndirilən sonuncu bəyanatlar sülhə töhfə vermir və danışıqlarla bağlı bütün pozitiv gözləntiləri alt-üst edir. With my visit to Baku at the early stage of our chairmanship, I wish to Azərbaycanın səfər sədrliyimin ilk dövrünə təsadüf edir. Bununla Dağlı Qarabağ münaqişəsinin həllinə davamlı dəstəyimizin olduğunu bəyan etmək istəyirəm. Həmsədrlər və Qaspişikin səylərini də qeyd etməliyəm. Burada sədrliyim çərçivəsində görəcəyimiz işlər barədə Prezident İlham Əliyev və Nazir Elmar Məmmədyarovla müzakirələr apardım. Biz ümidverici əlamətlər görürük. Liderlər 3 dəfə görüşüb. Nazirlər arasında 4 görüş olub. Təmas xəttində gərginlik azalıb, insidentlər kəskin azalıb. Bütün bunlar müsbətdir. Düşünürük ki, bu münaqişənin sülh yolu ilə həlli üçün danışıqların yenidən canlanmasına şərait yaradır. Biz Parisdə görüşdük yanvarın 15-də və onun əsasında həbsədlilər pozitiv bir bəyanatla çıxış elədilər ki, biz Erməni və Azərbaycan xalqları gərək sülhə hazırlaşaq. Azərbaycan tərəfi hər cür istifadə edir və bu istiqamətində iş görür. Amma o biri tərəfdən Ermənistanın rəhbərliyinin adından çıxış edərkən, yoxsa kimsə özü başnazir çıxış edərkən, buna inanmağa imkan vermir. Və tam şəkildə sizinlə razıyam ki, biz gərək oradan da bir özümüz də gərək bir təhlil eləyək ki, biz hansı istiqamətində gedirik bu danışıqlarda. Ona görə də mən cənab Lajakdan da xahiş elədim ki, Ermənistanda o varkən gələn həftə bütün bu məsələlərə də toxunsun. Biz gərək bilək, adamları sülhə hazırlayaq, yoxsa o bir istiqamətində iş görək.